Yaxşımısınızlar, mənim ismim Nejmidin, mən Gollandiyada durmam. Mən guvalıq bərvatqana bir yıl boldu hazır dəl. İngiliscə bir neçə qatım guvalıq bədim. Lekin təxiyyətcə mənim uyumlu qıldığın xəbər yox, şunda olsun mu? Yani guvalıq bəyməkçə bəgən. Mənim bəgən guvalıq bəyməkçə oğa ədimim. Anam Reyhangul, Qaşqa, Bəşkərimdinki, Yicadiga yerdin. Hazır uyanı qorğan dəb ataydı, Qaşqa şəhərisiki qaraşlıq. Qaşqar şu 5 gram icadısı hem de burun ısın bu içinde tonulğa ya o. Benim anam burun 2007-2008'lerde Qaşqar 5 gramdinki reisi boğan. Ablı biz reis dige adamdinki tukalları buldu. İnisinin kızı. Bunlar dişimdeki sebep videonun kırvatkan Hıttay hükümetinin adamları bolsa. Aşı mənim kim üçün guvalıq bırvatqanlıqım ne? Enik bilip, şularını koyup bir iş üçün davatımı bu təpsilatlarını. Anamınki işki üç balısı var. Birisinin ismi Mehmetimin, yani birisinin ismi Abdurazzaq, yani birisinin ismi Busara. Mən Xitay hükümetindən bunlarını koyu etişini tələb qılma. Və mənim tağam Ömercan, ve onun üç balları endikin yani bir tağam ismi Estili, o tağamdan mı üç balısı var, ulanı mı koyup bir işini talep kılma. Hayır resmi haberlerde karganda Xitay hükümeti Qaşqa Beşkerem'den 70% edemini kam kusalı yaptı da dışına haber tarqılıptı. Mevmiş haberden ansırıp bunu anamla doğruluk ve onların tukalları doğruluk güvalık bədim. Yani başka tukallarım doğruluk, yani her bir aile için ayrım güvalık vermek.